çətinliyi minimuma düşürə bilərsiniz, amma sıfıra endirə bilməzsiniz. Çətinliyi minimuma düşər, sıfıra enməz. Çətinlik olmalıdır. İnsan özünü çox istəyir, həqiqətən çox istəyir. Hubbuzat deyirlər, insan özünü çox istəyir. Özünə qarşı xüsusi bir məhəbbəti var. Allah da elə belə yerə verməyib bunu. İnsan özünü elə sevməlidir ki, özündən ziyanları dəf eləsin, kamala tərəf hərəkət eləsin. Yaxşı bir neymətdir. Özünü o qədər çox istəyir ki, istəyir hər şey onun xeyrinə tamamlansın. Çətinliyi görmək istəmir bəzi vaxtlar. Bu isə qeyri-mümkündür. İlahi sünnələr var. Bax, bu həyatda yaşadığımız bu maddi aləmdə ilahi sünnələr var. Bəşərin istəyindən dəyişilməz. Sənin mənim istəyimdən dəyişilən deyil. Hədisə baxın, deyir, İnnəllahə subxanəh. Həqiqətən Allah-u Teala yücril umur əlama yəqtəzihi. Bu aləmi istədiyi kimi dövrətdirir. La əlama tərdihi. Sən istədiyin kimi dövr. Sünnələri sənə görə dəyişən deyil, qanunları. Ölümdən xoşun gəlmir, xoşun gəlmir, xoşun gəlmir. Səhlənkar olmasa uğur qazanmayacaq. Bu sünnədir, ilahi sünnədir. Yox, Allah da indi özün eləmirsin. İndi nəsi keçəcək olar haradasa, nə? O başqa bir şeylərdir. Yəni, ilahi sünnələr sən mənim istəyimdən dəyişilən deyil. Qaydalar var. Getdün necə bir dənəmiz bir işdə, bir iş, fabrikdə gəlib bir iş görürsən, orada müəyyən qaydalar var. Hərə kim bir dənəsə istəsə nə olar? Mən belə xoşlanıram, gözüm oydur. Sən elə xoşlanır, onu da yəni tək yaşasın. Bir adam var idi, mən ona demişdim. Deyirdim ki, deməmişdim, istəyirdim deyim daha doğrusu ki, bu başı səsküyü götürmür, elə istəyir həmişə sakitçilik olsun. Dedim, onu görəndə bir dəfə deyim ki, sən adada yaşa. Yəni, git adada yaşa. Bu qədər cəmaat sənə görə dəyişilən deyil ki, hamı sənə görə dəyişilsin. Ailə də sənə görə dəyişilsin, qonşu da sənə görə dəyişilsin, işçi də sənə görə, hamı susun ki, bu kişi neynəmək istəyir, sakit dayanmaq istəyir. Bu həyat deyil ki. İstəyir hələ hər şey bu istədiyi kimi getsin. Allah deyir, mənim sünnələrim sənə istəyindən deyil. Yaratmışam sənə. Yaşayırsan, hələ sağ ol dinən yaşa, yaratmışam səni. Çox sağ ol, ya Rabbi aləmə. Yox, hər şey sənə kimi, istədiyin kimi gecək. Bunları unut. Ləqəd xələqnəl insana fi kəbət. Mən insanı məşəqqətin içində yaratmışam. Maraqlı sözdür. Məşəqqətin içindəsən.